internetin olduğu hər evdə kabelsiz bağlantı, yəni Wi-Fi standart halını alıb. Wi-Fi kəşf olunanda çoxlarımız bunu sevinclə qarşılasaq da, alimlərin araşdırmaları göstərdi ki, simsiz rabitə vasitələrinin üstün tərəfləri qədər cana ziyanı da varmış. Buna görə də bir sıra Avropa ölkələrində ictimai təşkilatlar hökumətdən tələb edirlər ki, ən çox uşaqlara təsir edən Wi-Fi-ın bağçalarda və orta məktəblərdə istifadəsini məhdudlaşdırsın. Məsələn, İngiltərədə Müəllimlər Dərnəyi hökumətə müraciət edərək məktəblərdən Wi-Fi-ın yığışdırılmasını tələb edib. Hətta sözü gedən ölkədə bəzi məktəb rəhbərləri kabelsiz internet bağlantısını yığışdırıblar. Kanadada da bir sıra orta məktəblər simsiz rabitədən imtina ediblər. Wi-Fi 2-ci Dünya Müharibəsi zamanı düşmənin uçan obyektlərini təyin etmək üçün quraşdırılan və güclü şüalanma verən radar operatorları ilə müqayisə edilir və insan orqanizminə vurduğu ziyana görə onunla eyniləşdirilir. Ümumiyyətlə, mikrodalğalı radiasiyadan ilk dəfə 2-ci Dünya Müharibəsi zamanı istifadə edilib. Alimlərin hesablamalarına görə 3 yaşından 16 yaşına qədər uşaqlar əvvəlcə uşaq bağçasında, daha sonra isə məktəbdə 10.000 saat simsiz rabitə vasitələrinin şüalarına məruz qalırlar. Britaniyanın Sunday Mirror qəzetinin mütəxəssislərə istinadən yazdığına görə, uşaqların beyinləri kiçik olduğu və onların beyinlərində su az olduğu üçün mikrodalğalar onlara sürətli və tez təsir edir. Uşaqlar radiasiyanı daha çox qəbul etmək xüsusiyyətinə malik olduğu üçün bu şüaların beyin şişi yaratma riski daha böyükdür. Məsələn, mobil telefonun uşaq olan otaqda 2 dəqiqə zəng çalması uşaq beyninin funksiyasını 1 saatlıq ləngidir. Alimlərin araşdırmalarına görə 5 yaşlı uşağın bədəninə ətrafdakı elektromaqnit dalğaları böyüklərdən 60% çox hopur. Hətta şüalanma səbəbilə uşaqların sümük iliyi xəstəliyinə tutulması da böyüklərdən 10 dəfə çoxdur. Beynəlxalq Xərçəng Xəstəliyi Araşdırmaları Agentliyi də elan edib ki, mobil rabitə vasitələrində istifadə olunan radio tezliklər insan bədəni üçün xərçəng xəstəliyini əmələ gətirən potensial vasitədir. Wi-Fi insan sağlamlığı üçün potensial təhlükədir. Buna görə də gecələr yatanda yaxud gündüzlər istifadə edilməyəndə modemi söndürmək məsləhətdir. Çünki istifadə edilməsə belə, açıq qalan modem evdə elektromaqnit dalğaların yaranmasına səbəb olur. Alimlərin apardığı araşdırmalara görə Wi-Fi yuxu problemi, ürək döyünməsi, miqren, ümumi zəiflik yaradır. Hətta bu xəstəliklərinin hamısının bir arada olmasına da səbəb olur. Elektromaqnit dalğaları insan toxumalarına zərər verir, hüceyrələrdə DNT pozğunluğuna da yol aça bilir. İnternetdən çox istifadə edənlərdə ümumi zəiflik və qan azlığı yaranır. Elektromaqnit şüaları şişlərin yaranmasına, yaddaş pozğunluğuna və beyinə zədə vuracaq digər nəticələrə də gətirib çıxarır. Bu şüalar insanın təbii enerji sahəsinə ziyan vurur, stresə səbəb olur, ürək bulanması, baş ağrısı, yorğunluq yaradır. Xüsusilə hamilə qadınların Wi-Fi olan yerdən uzaq durması məsləhətdir. Wi-Fi-ın bütün bu zərərli tərəflərini bildikdən sonra bəs ondan qorunmaq üçün nə etmək lazımdır? Həkimlər Wi-Fi-dan az zərər çəkmək üçün aşağıdakıları məsləhət görürlər. Wi-Fi aparatını insanın daha çox vaxt keçirdiyi yerlərdən ən azı 1 metr uzağa qoymalı, böyük həcmdə faylları və videoları yalnız internetin sürəti yaxşı olduğu zaman yükləyin. Modemdən istifadə etmədikdə söndürün. Əks halda o yenə də şüa yayacaq. Yatdığınız otaqda modem qoymayın. Onu da qeyd edək ki, Ümumdünya Səhiyyə Təşkilatı yayım gücü aşağı olan Wi-Fi-ın insan orqanizmi üçün riskli olmadığını qeyd edib.